Fəlsəfə tarixinin ikinci mövzusu Anaksimandr və Anaksimen filosofları olacaq. Onlar da Falest kimi Millet sakinləri idilər. Anaksimandr bizim yerimizdən əvvəl təqribən 610 və 546-cı illər arasında Falesin daha gənc müasiri idi. Anaksimen isə bizim yerimizdən əvvəl 585 və 525-ci illər arasında yaşamışdır. Əsərləri Anaximandra-ya aid edilən yalnız bir fraqment bizim zamaniyə qədər saxlanılmışdır. Bundan başqa, digər müəlliflərin, məsələn, 2 əsr sonra yaşayan Aristotel-in onunla bağlı şərhlərdə mövcuddur. Anaximendən isə bizə 3 kiçik fraqment gəlib çatmışdır. Onlardan da biri ehtimal ki ona aid deyil. Anaximandr və Anaximen çox yəqin ki, o müqəddəm şərtlərdən başladılar və o suallar öz qarışlarını qoydular ki, Bunu onlardan öncə Falset etmişdi. Lakin Anaximandər suyun dəyişilməz ilk əsas olması barədə müttəə üçün inandırıcı bir zəmin tapmırdı. Əgər su torpağa çevrilirsə, torpaq da suya çevrilirsə, əgər su havaya çevrilirsə, hava da suya çevrilirsə, bu deməkdir ki, hər şey hər şeyə çevrilir. Elə buna görə də suyu və ya torpağı və yaxud hər hansı başqa bir şeyi ilk başlanğıc olan etmək məntiqi olmuş olardı. Anaximandər Falesin cavabının əleyhinə belə etirazlar ilə irəli sürə bilərdi. Anaximandər də öz tərəfindən ilk əsasın apeiron olduğunu təsdiq etdi. Apeiron qeyri-müəyyənlik və hüdudsuzluqdur, həm məkanda, həm də zamanda. Bu qayda ilə o, yuxarıda xatırlananlara analogiya olan etirazlardan yəqin ki, xə qurtara bildi. Lakin bizim nöqteyi-nəzərdən o nəsad vacib bir şey itirdi. Apeiron Sudan fərqli olaraq müşahidə oluna bilmir. Nəticədə Anaximandr hissərlə qavranılanı, yəni obyektləri və onlarda baş verən dəyişiklikləri hissərlə qavranılmayan aperonun köməyi ilə izah etməyə məcbur idi. Oğuz rıza eksperimental elmin nöqteyi-nəzərindən nöqsanlıdır. Baxmayaraq ki, belə bir qiymətləndirmə əlbəttə ki, anaxronizmdir. Və Anaksimandər elmin empirik tələblərinin müasir anlamına çatın ki, sahib ola bilərdi. Mümkündür ki, Anaksimandər üçün ən mühüm olan, Falesin cavabının əleyhinə nəzəri arqument tapmaq idi. Anaksimandər hər halda Falesin universal nəzəri müddialarını təhlil edərək və onların müzakirəsini polemik imkanlarını nümayiş etdirərək onu ilk filosof adlandırırdı. Milletin 3-cü natur filosofu olan Anaksimen Fales teoreminin başqa bir zəif yerinə diqqət yetirdi. Su özünün diferensiasiya olunmamış vəziyyətindən diferensiasiya olunmuş vəziyyətə hansı yolla çevrilir? Bizə məlum olduğu dərəcədə Fales bu suala cavab verməmişdir. Aneksimen bir cavab olaraq etirədirdi ki, onun tərəfindən ilk əsas kimi nəzərdən keçirilən hava soyudulan zaman qatılaşaraq suya çevrilir və sonrakı soyudulma zamanı isə qatılaşaraq buza və ya torpağa çevrilir. Qızdırılan zaman isə hava seyrelir və o da çevrilir. Beləliklə, Anoximen keçidlərinin müəyyən fiziki nəzəriyyəsini yaratdı. Müasir terminlərdən istifadə edərək təsdiq etmək olar ki, bu nəzəriyyəyə uyğun olaraq müxtəlif aqreqat halları, buxar və ya hava, adi mənada su, buz və ya torpaq temperaturla və sıxlıq ölçüsü ilə müəyyənləşirlər. Onların dəyişiklikləri aqreqat halları arasında sürüş vəri keçidləri gətirib çıxarır. Bu tezis ilk Yunan filosofları üçün son dərəcə səciyyəli və olan bir ümumiləşdirmə nümunəsidir. Vurğulayaq ki, Anaksimen 4 substansiyanın varlığını göstərir. Bu 4 substansiyada sonradan 4 başlanğıc element adlandırıldılar. Bunlar torpaq, hava, od və sudur. Fales, Anaksimandr və Anaksimen həmçinin millet naturu filosofları da adlandırılırlar. Onlar Yunan filosoflarının birinci nəslinə məxsus edilir. Sonra biz görəcəyik ki, sonrakı filosoflar onlar tərəfindən söylənilən fikirləri onların məntiqi sonluğuna çatdıracaqlar.